Bu da bizim Veravozun məktəbidir. Bura əvvəllər sink olub dağılıb. 1960-cı ildə çəkilib, tikilib bu ənarağımız. Görsən, nə gündədir. Görsən, polu görürsən, nə gündədir. Məktəbin yarısı dağılıb, amma məktəb yerində görsən də bərbad vəziyyətdədir. Adam qorxur uşağı məktəbə gətirməyə. Kim qarantiyə verməz ki, verəcək ki, bu stolu bu uşaqların başına tökülüb dağılmayacaq bu anlar. Ayaq yolun yadını çəkmirəm. O anlar başı bərbad günündədir. Hələ məktəbin ən gözəl yerləri bu anlardır. Quyunun üstüdür, açıqdır. Bir dənə gilə cingi var orada. O da uşaq biri düşsə ora kim çıxaracaq? Ayaq yollarını çəkmirəm, başı pis gündədir. Daha tökülüb. Bir dənə bərk külək əsib dağılıb. 1960-cı ildə tikilib bu məktəb. Tikilindədir bayan. Veləncini. Və uşaqları burada oynayır. Gən qovunu da seçim sənsin. Qovunun üstünə bax. Gəlsən. Buradan uşaqlar düşə bilər də bunun üstünə.